Ötən ay ailə quran influencer Nəzrin Nəcəfova və müğənni Mərdan Kazımov Avroviziya təmsilçimiz Çingiz Mustafayevin toyuna gedib. Cütlük sabah baş tutması planlaşdırılan məclis üçün Kuşadasına yollanıb. Bununla bağlı onlar Instagramda paylaşım ediblər. Привет. Привет. Я не ожидал, что будет девушка. Rusiyada məşhurlaşan bloger Hüseyn Həsənova 30 yaşının tamam olması münasibəti ilə avtomobil hədiyyə edilib. Bu barədə o, sosial media hesabında yazıb. Hüseyn hədiyyənin kim tərəfindən edildiyindən xəbərsiz olduğunu vurğulayıb. Mercedes markalı maşın ona Bakıda hədiyyə olunub.